Hərdən darxıram uşaqlığım üçün. Çox gözəl idi o illər. Qasıb uşaqlarla oynamaq üçün nələr edərdik, ilahi nələr. Məftildən maşın düzəldərdik, küçə-küçə biz gəzərdik. Anamız görməsin deyə həyətə gizlincə girərdik. Toy olanda kətdə biz günlər öncə gedərdik. Böyüklər bizi buyuranda o işi sevə-sevə edərdik. Bayramlar da keçərdi gözəl, harda qaldı o gözəl illər? Çox dadlı gələrdi bizə torba ilə yığdığımız meyvələr. Vaxtınızı almayım əzizlərim daha, çox danışmaq olar bu haqda, onsuz gezdi, qayıtmaz bir daha o uşaqlıq şən günlərimiz. İstərəm dönüm o illərə, böyüməyim heç bir də mən, nənəmin nağlı ilə yatım, oyanmayım, oyanmayım bir də mən.